Kərbəla gündəliyi. İman suiqəstə maniyədir. İmam Hüseyn əleyhissalamın səfiri Müslüm İbn Əqil Kufəyə şəhid Hani İbn Urvənin evinə gəldi. Onlarda bir nəfər də var idi ki, adı Şərik Əl-Həmdani idi. O, şiələrdən İmam Əli İbn Əbu Talibin səhabələrindən idi. Şərik, şiə olmasına baxmayaraq, İbn Ziyadın yanında hörmətli şəxs idi. Hani İbn Ürvənin evində xəstələndiyinə görə orada qalırdı. Ubeydullah İbn Ziyad ona xəbər göndərmişdi ki, axşam gəlib onu ziyarət edəcək. Şərik, Müslüm İbn Əqilə dedi, o fasik axşam məni yoluxmağa gələcək. Yanımda oturanda onu öldürərsən. Otaqların birində gizlən, mən ağrıdan qışqıranda çıxıb onu öldürərsən. Axşam olanda İbn Ziyad Şərik İbn Əvəri yoluxmağa gəldi. Şərik Müslümə dedi, oturan kimi fürsəti əldən vermə. Hani ona dedi, istəmirəm, mənim evimdə öldürülsün. Sanki Hani bu işin görülməsini istəmirdi. Ubeydullah İbn Ziyad gəldi və Şərikin yanında oturub ondan hal-əhval tutdu. Söhbəti uzun çəkdi. Şərik gördü ki, kimsə çıxıb onu vurmadı. Qorxdu ki, Müslüm fürsəti əldən verər. Buna görə də səsləndi. Nəyi gözləyirsən? Niyə gəlib görüşmürsən? Tələs, susuza su gətir. Bu sözləri 2-3 dəfə təkrar elədi. Ubeydullah baş verənlərdən xəbərsiz halda nə baş verir? O sayaqlayır, deyə soruşdu. Hani ona dedi, bəli, günəş batandan indiyə dək elə bu haldadır. Ubeydullah çıxıb gedəndən sonra Müslüm gizləndiyi yerdən çıxdı. Şərik ona dedi, onu öldürməyinə nə mani oldu? Müslüm dedi, iki şey mani oldu. Birincisi, Haninin onun evində qətlin olmasını istəməməsi. İkinci isə, Peyğəmbərin Allahın salamı olsun ona və ailəsinə bu hədisidir. İman suiqəstə maniyədir. Mömin suiqəst etməz.